İnfo Xəbər kanalımıza xoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib, müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Lirik və Astara dağlarından yığılan təbii bal və arı məhsullarının sifarişi arıcı coşqun. Xocalı rayonunun Pirlər və Fərux kəndlərindən bir gündə 200 erməni köçürülüb. Bu barədə separatçı Nazir Artak Beqlaryan məlumat verib. Beqlaryan evakuasiya edənlərini qadınlar, qocalar və uşaqlar olduğunu qeyd edib. O, dözülməz həyat şərtləri səbəbindən bu addımın atıldığını bildirib. Erməni nazir köçürülən sakinlərə maddi yardım ediləcəyini də sözlərini əlavə edib. Beqlaryan 200 erməninin hansı istiqamətə köçürüldüyünü açıqlamayıb.